Mayın 11-də saat 17 radələrində iki mülki şəxsin Gədəbər rayonunun Ermənistan əsərhəd olan ərazisində minaya düşmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Oxu24.com xəbər verir ki, aparılmış araşdırmalarla Gədəbər rayon sakinləri 1995-ci il təvəllüdlü Kamran Namazov və 1994-cü il təvəllüdlü Səddam Nəsibovun kənd təsərrüfat fəaliyyəti ilə məşğul olarkən qeyd edilən ərazidə minaya düşmələri nəticəsində Kamran Namazovun ağır dərəcəli bədən xəsarət alması, Səddam Nəsibovun isə müxtəlif dərəcəli bədən xəsarətləri alması müəyyən edilib. Faktla bağlı Gədəbər rayon prokurorluğunda araşdırma aparılır.